Hacı İlham Qurbanoğlu, Səda televiziyasının direktor müavini, yəni Elnur müəllimin həmkarıyam. Uzun illər Elnur müəllim 17 ilə yaxın, yəni biz elə eyni vaxtda sosial mediaya, mətbuata gəlmişik. Haqqı Sədası qəzetində, sonra Molla Nəsrəddin jurnalında. 20 ildir də, konkret deyək, 20 ildir tanıyırsınız. Bəli, bəli, 20 ildir tanıyıram. Elnur haqqında o irəli sürülən ittihamların hansı ilənsə razılaşırsınızmı? Yəni siz onu xeyr, xeyr. Elnur demək olar ki, elə mənim böyük oğlumla yaşıddır. Elnur Mehman müəllim də dəfələrlə deyibdi, bizim Səda televiziyasının rəhbəri. Mən də deyirəm ki, Elnur müəllimi biz elə demək olar atasından da yaxşı tanıyırıq. Elnur müəllim xalqına, dövlətinə bağlı, vətənpərvər bir oğuldur. Onun vətən dedi ki, mən əvvəl Zeynalın üzünə dayanmadığım üçün. Bəli, elə onun o kişilik simasını ki biz görürük. Bax, bu 1 il 8 aydır ki bu yollarda bunun atası bu Bakı küçələrində ta gəzmədiyi yer qalmayıbdı. Onun iki evladının qarşısında aciz qalıbdı. Bilmir onlara axşam gedəndə hansı bir şad xəbəri çatdırsın. Təbii ki biz də bunun atasının halını görüb acıyırıq. İnanırsan ki, onun özü də elə içəridə özünə yox, atasına, öz evlatlarına acıyır ki, mən nədən bu günə düşdüm? Mən keçən dəfə də dedim və yenə də deyirəm ki, iki dəfə Xural TV-də çıxış eləmək o demək deyil ki, Elnur nəsə başqa bir yoldadır, başqa bir məqamdadır. Bu çıxış eləmək. Bəli, bəli, bəli. O demək ki, yəni azad bir mediyadır. İnsan hər bir mətbuat orqanında gedə bilər. Bəli, bəli, gedib hər yerdə çıxış eləyə bilər. İndi biz də efirdə istədiyimiz sözü deyirik. Təbii ki, biz də hər bir sözün də deməyin bir qaydası var. Özümüzə görə, yaşımıza görə sözümüzü də deyirik. Müəyyən bir dərəcədə nəyəsə də nail oluruq. Amma elə şeylər də var ki, yəni bunu nail ola bilmirik, mübarizə aparırıq və bəzən də mübarizənin apardığın insanlar, yəni o 5-ci klana aid olan insanlardır. Bu görürsən ki, bəzən də o istər məhkəmə olsun, hüquq mühafizə orqanlarda olsun, onlar da sifarişlə müəyyən işləri həyata keçirirlər. Bu gün də yəni biz bilirik ki, Elnur müəllim burada heç nədən oturubdu adi bir ittihamlarla ki, yəni 1 il 8 ayda bunlar tam bir qərara gəlib məhkəmə bir hökm çıxarda bilmir. Ancaq hansı hökmü çıxartsın, nəyin əsasında çıxartsın? Yəni şahid yox, sübut yox. Bunlar da yəni istər atası, istər özü. Məhkəmələrin ədalətli olmağına inanırsınızmı? Valla ən böyük ədalət Allahın ədalətidir, Allahın ədalətidir. Elə hacı qardaşım da dedi, mən də bir hacı olaraq deyirəm ki, ilahi ədalət deyilən bir şey var. İlahi ədalət deyilən bir şey var. Yer üzərində də əgər ədalət Allahın ədalət Allahın yer üzərindəki təcəllisidir. Ulu Öndər Heydər Əliyev də vaxtı ikən zamanında Allah rəhmət eləsin demişdi ki, insan dövlət iki şeydən sarsıla bilər. Biri günahkar cəzalandırılanda, bir də günahsız insan yəni cəzalandırılanda və hər hansı bir günahkar insan cəzasız qalanda. Biz də ümid eləyirik ki, bugünkü bu məhkəbədən sonra sabahları biz burada elə Azərbaycan nəşriyyatının yaxınlığında biz onu bax belə təntənə ilə yenidən öz studiyamıza dəvət edəcəyik və oradan da biz istər ölkə rəhbərinə, istərsə də aidiyyatı təşkilatlara və məhz apellyasiya məhkəməsinə öz minnətdarlığımızı, təşəkkürlərimizi bildirəcəyik. Nəyə görə ki, onun bundan əvvəlki hökm düzgün hökm deyil, mən də bunu qəbul eləmirəm. Çünki o insanı bizim qədər tanıyan ola bilməz. Onun heç nədən ehtiyacı yox idi, yəni ailəsi, kiçik bir ailəsi var ki, öz qazancı da öz ailəsini dolandırmağa kifayət eləyirdi. Yəni Kürdəxanda da elə mənim də bir tərəfim 300-dən artıq biz evik Kürdəxanda, onun evi Kürdəxanda bir əyalətdədir. Evinin bir 45-50 min qiyməti olar ya olmaz. Yəni elə bir böyük villası yox, elə bir təmtaraqlı maşını yox. Bunun nəyi var ki? Təmtaraqlı olan şeyləri işləyir. Bəli, o kəslərin ki, yəni həddən artıq maşınları var, villaları var, yəni müəyyən dərəcədə hətta ölkə səviyyəsindən də, xarici ölkələrdə də nələrsə var, onu heç vaxt dilə gətirmirlər. Bax, belə sadə bir media işçisinin bu günləri içərdə olması bizi də bir media işçisi kimi, bir həmkar kimi çox incidir.
Mən ümidvaram ki, sabah sizlə biz burada görüşüb və ədalətli qərarı gözləyəcəyik. Allahın köməkliyi ilə də o onların azadlığını sizinlə burdan təntənə ilə qeyd edəcəyik. Allah razı olsun. İnşallah.